Salam əziz balaca dostlarım, sizə iki xəsiz ayı balasının nağılını danışacağım. Büllür dağların otayında, ipək çəmənliklərin arxasında görünməmiş, keçilməz, sıx meşəlik var idi. Bu meşənin tam dərinliyində yaşlı bir ana ayı, iki balası ilə yaşayırdı. Ayı balaları bir qədər böyüdükdən sonra həyatda öz xoşbəxt yollarını sərbəst axtarmağa qərar verdilər. Əvvəlcə onlar analarıyla vidalaşmağa gəldilər. Yaşlı ana ayı balalarını qucaqlayaraq heç vaxt bir-birindən ayrılmamalarını onlara tapşırdı. Beləliklə ayı balaları müstəqil yola düzəldilər. Bir xeyli gedəndən sonra onlar bir yekə dilim pendir tapdılar. Qardaşlar pendiri aralarında bölüşmək istədilər. Lakin bacarmadılar. Xəsislik ayı balalarının gözünü tutmuşdu. Hər biri elə hesab edirdi ki, o biri qardaşlarına daha çox pendir çata bilər. Onlar çox mübahisə etdilər. Bir-birinin üstünə nərildədilər. Bu zaman hardansa bir tülkü peyda oldu. Nə üstünə mübahisə edirsiniz, ay cavanlar, deyə tülkü soruşdu. Ayı balaları öz çətinliklərini tülküyə danışdılar. Tülkü dedi, bunun nəyi çətindir ki? Gəlin, mən sizin aranızda pendiri bölüm. Onsuz da mənim üçün fərq yoxdur, hansınız böyükdür, hansınız kiçikdir. Ayılar bir ağızla, nə yaxşı oldu, deyə sevindilər. Tülkü pendiri götürərək iki yerə böldü. O pendiri bilərəkdən elə böldü ki, tikələrin bərabər olmadığı ilk baxışdan bilinsin. Bir tikə o bir tikədən çox böyük idi. Ayı balaları çığırdılar. Bu tikə o bir tikədən böyükdür. Tülkü onları sakitləşdirdi. Sakit olun, dəliqanlılar. Bunun da bir çarəsi var. İndi mən hər şeyi yoluna qoyaram. Tülkü pendirin böyük bir hissəsindən iri bir diş vuraraq tikəni uddu. İndi də bayaqki kiçik hissə böyük oldu. İndi bərabər olmadı. Ayı balaları yenə qışqırdılar. Özüm bilirəm, qoyun işimi görüm, tülkü onlara cavab verdi. Tülkü indi də o bir hissədən bir diş vuraraq uddu. Yenə də bərabər olmadı, ayı balaları hisslənərək qışqırdılar. Ağzı dadlı pendirlə dolu olan tülkü güclə danışaraq ayı balalarına dedi. Darıxmayın, az qaldı, bir qədər də üzərində işləyim, tam bərabər olacaq. Beləliklə, hiləgər tülkü pendiri bölüşdürməyə davam etdi. Gah bu tikədən, gah o tikədən. Dişləyərək hissələri güya bərabərləşdirməyə çalışırdı. Ayı balaları isə qara burunlarını ora, bura tərpədərək tülkünün işini izləyirdi. Nəhayət tülkü bu hilə ilə pendiri yiyərək qarnını doyurdu. Pendirin hissələri bərabərləşəndə artıq onlardan bir tikə qalmışdı. Kiçik bir tikə. Pendir tikələri az da olsa, əsas odur ki, bərabərdilər. Nüş olsun, ayı balaları, deyən tülkü quyruğunu bulayaraq qaçdı. Ayı balaları çox mayıs oldular, lakin iş işdən keçmişdi. Əziz balaca dostlarım, bu hadisə onlara dərs oldu. Xəsislik edənlərin halı həmişə belə olur. Növbəti nağılda görüşənədək təqdim etdi Rüstəm Sadiqli.